Kanal 21-in rəhbəri Fərhad müəllim. Yeni yaşınız mübarək olsun. Ad günü münasibəti ilə sizi ürəkdən təbrik edirəm. Sizə həyatın ən gözəl neyməti olan birinci möhkəm can sağlığı, sonra isə ailə səadəti arzuluyuram. İşləriniz sizi uğurdan uğura aparsın. İşləriniz uğurlu olsun. Hər zaman həyat yollarında və peşə yollarında qarşınızda yaşıl ışıq yansın. Ad günümüz mübarək olsun. Hörmətlə, Aşıq Zülfiyə. Sənə qurban olum. Əllərindən, gözünün üstündən öpürəm. Ana qurban olsun sənə. Mənimdə yox, mən 99-a çatmışam. Siz 199-a çatasınız, inşallah. Bar günündə o mənim bir düymə düşəm altında elədim. Bir dənə istəkli diyarım falan, oğlumla qızım geldi, mən dəstək oldu. Mən əllərlə gələni hürməti elədi, ona önündə yadımdan çıxdım. Allah onlara ömür versin. Onlara çox öpürəm, bağrıma batırım. Onlara çox minnətlərəm. Hər zaman keçin yolasız belə. Hər zaman gözəl olasız. Təbrik edirəm sizi. Sizi öpürəm. Mən və mənim kimi bir neçə qazını müasir protezlərlə təmin etdiyinə görə ona şərəfli peşəsində uğurlar arzu edərdim. Хочу поздравить, пожелать ей всего самого наилучшего. Главное, крепкого здоровья и долгой жизни. Чтобы ее внуки ее радовали, чтобы счастье не обходило ее стороной, всегда улыбка. И поблагодарить ее за это место, за то, что вот она помогает детям. Мы хотим, чтобы вы к нам тез-тез приезжали. Yoldaş yana, səmimi, ana kimi, bacı kimi, bu qadınlarla, qızlarla belə görüşməyi, belə söhbət eləmək, mən sizə deyim ki, onun hürmətini qat-qat yüksəklərə artırdı. O, hər yerdə belə olub, həmişə belə olub. Arzu eləyirəm ki, o həmişə belənçiyinə bugünkü kimi gümra, gözəl, həmişə imkan olsun, bizim insanlarla görüşsün, xeyrxah işlərində iştirak eləsin. Şəkil çəkilərdim, qucaqlayardım. Bizə belə bina tikdirdiyinə görə evimizdir bura bizə. Спасибо вам за заботу, которую вы проявляете нашим детям. Они вас любят, они вас обожают. Мы хотим, чтобы вы были всегда здоровы, счастливы и вместе с нашими детьми. Xüsusiyyəti var ki, kəndi ilə kənd dilində danışır. Şəhəri ilə şəhəri dilində danışır. Yeri gələndə hökmü var. Lazım gələndə köməkliyi də verir, böyük köməkliyi verir. Arzum odur ki, qoy bu xeyrxahlığı axıra qədər davam etsin. Bu dünya durduqca yaşasın. Sizin təşəbbüsünüzlə Moskvada arzusunda olduğum universitetə qəbul oldum. Hal-hazırda orada təhsil alıram. Bu fürsətdən istifadə edib sizi ad gününüz münasibəti ilə də təbrik eləmək istəyirəm. Təbəssümünüz heç vaxt çöhrənizdən əksik olmasın. Sizi təzədən bir də Lahoca şəxsən evimizdə gözləyirik. Çünki birinci səfər gələndə həqiqətən o qədər tədbirlər çox idi Lahocada. O qədər vaxt darışqal idi ki, həyata girdilər, hamı ilə görüşdülər, amma çay içə bilmədilər. Və söz verdilər ki, gələn səfər gələndə mütləq çay içəcək, gəlin çayınızı için.